Dəyərli TV Müsavat izləyiciləri, bizi Facebook və YouTube üzərindən izləyən tamaşaçılarımız, izləyicilərimiz, bugün iyul ayının 23-ü həftənin cümə axşamı günüdür. Mən aparıcını Sevinç Tilmanqız ilə daha bir canlı debat verilişində qarşınızdayıq. Dəyərli TV Müsavat izləyiciləri, biz gün ərzində gündəmi sizinlə birgə təqib etməyə çalışırıq ölkə daxilində və təbii ki ölkə xaricində də. Və bugün də ölkə xaricində, xüsusən də Amerikada azərbaycanlılar xüsusi aktivlik nümayiş etdilər. Bakıda, Azərbaycanda olan hadisələrə adekvat olaraq Amerikada da ciddi şəkildə həm vətənlərimizin aksiyaları keçirilir. Tovuzda baş verən döyüşlər eləcə də o məsələdə ermənilərə qarşı olan hiddət və etiraz artıq Amerika küçələrində özünü göstərməyə başlayır. Amerikanın müxtəlif şəhərlərində bizim həm yerlilərimiz atəşli bir aksiyalar keçirməyə çalışırlar, amma təbii ki bununla bağlı erməni təxribatı da qaçılmazdır. Ermənilərin bizim həm vətənlərimizə etdikləri hücumlar, onlara getirdikləri xəsarətlər, bu aksiyaları dağıtmaq üçün etdikləri ciddi cəhdlə hərəkətlər ölkə gündəmindəki ən çox müzakirə olunan məsələlərdəndir və insanlarımız maraqlanır. Niyə Amerikada bu cür hadisələr baş verir? Yəni daha dəqiq desək, həm vətənlərimizin keçirdiyi aksiyaya erməni müdaxiləsi baş verir, həm vətənlərimiz yetərincə güclü deyilmi? Diasporanın dəstəyi orada özünü göstərirmi? Necə edək ki, Amerikada erməni lobbisini zəiflədək, onlara daha üstün mövqeydə görünək. Suallar xeyli çoxdur. Bugün bizim studiyamızın qonağı elə Amerikadandır, bəli, Chicago'dandır. Bizim tanınmış jurnalist, həmkarımız Günas TV-nin rəhbəri Əhməd Obalı ilə yaxın dəqiqələr ərzində söhbət eləyəcək dəyərli tamaşaçılar. Bizim maraqlandığımız suallar, Amerikada nə baş verir? Azərbaycanlarla bağlı aksiyanın pərdə arxasındakı detalları, gücümüzü necə artıra bilərik? Erməni lobbisini necə məhv eləyə bilərik və gücsüzləşdirə bilərik? Bütün bu sualları yaxın dəqiqələr ərzində cavabını öyrənməyə nail olacaqsınız. Çünki hal-hazırda studiyamızda qonağımız Skype üzərindən müsahibimiz Əhməd bəydir. Əhməd bəy, xoş gördük sizi. Xoş gördük Sevinç xanım. Sizə həm vətənlərinizin hamısına salam edirəm. Biz də sizi salamlayırıq və təşəkkür edirik ki, bu saatda bilirəm ki, bizim üçün gecə, daha doğrusu axşam saat 5 radələrdir, sizin üçün gün hələ yeni başlayıb, bu saatda bizə vaxt ayırdınız, gününüzü bizimlə başladığınız üçün iki qat minnətdarlıq eləyirəm. Və təbii ki, mən öncəliklə Amerikadakı aksiyalarla başlamaq istəyirəm, çünki bizim gündəmimizin əsas mövzularından biridir. Aksiyaları görürük, Əhməd bəy, oradakı insan selini görürük, oradakı azərbaycanlarımızın necə şövqlə səfirliyin qarşısındakı etiraz etmələrini görürük və buna adekvat olaraq və yaxud da qeyri-adekvat olaraq ermənilərin onlara münasibətini, vandal münasibətini, vəhşi münasibətini görürük. Nələr olur Amerikada? Öncə ondan başlayaq. Azərbaycanlıların etiraz aksiyaları çərçivəsində soruşuram bu sualı təbii ki. Sevinç xanım, Amerikanın ən azı Washingtonda və Los Angeles-dəki şirkətlərindən hər halda sizin və həm vətənlərimizin xəbəri vardır. Mən o Washingtondakı birinci etiraza Chicago'dan gidip koşulmuştum bir mito dostlarımızla birlikte. Bu etirazlar, yani dördüncü gün etirazını deyirəm, birinci etiraz Ermeni səfirliyinin karşısında eşitliyim Washington'daki dostlarımızın dediğine göre bugüne kadar Azerbaycanların en mühteşem, en güzlü etirazı o gündü. Ondan sonra daha da güzlüsü oldu. Elbette ben yoktum. Başka emretenlerimiz ondan sonra daha güçlüsünü etmiştiler. Azerbaycan Səhirliyinin karşısında Ermenilerin keyfine karşı bizimkiler ondan kat 20 kat artık toplanmıştılar. Eşitliğin 200-250 nəfər sonra toplanan Azerbaycan Səhirliyinin karşısında Ermenilere karşı suarlardı ve Azerbaycan dövlətinə, Azerbaycan ordusuna dəstəklərini göstermişler. Bu Ermenilere həddindən artık narahat etmiştir ve bildiğiniz gibi iki gün bundan evvel Ermeniler de özlerinin en çok yaşadığı Ervan'dan sonra en çok yaşadığı şehirleri Los Angeles'ti. Orada onların mahalleleri var bilirsiniz. 80'li yıllarda Ermenistan'dan binlerce insan Amerika'ya getirildi ve Los Angeles'e yerleştirildi. Ve oradakılar bir etiraz koymuşlar Azerbaycan konsolosluğunun karşısında. Tabii ki onların mərkəzi olduğundan yüzlərlə, minlərlə insan toplanmışdır. Azərbaycanlıların da Azərbaycan konsulluğunun qarşısında toplanmış, Azərbaycan konsulluğunu qorumaq üçün həm də Azərbaycana dəstək verməsi üçün etirazlarda iştirak edənlər var idi. Bunun nəticəsi olaraq əlbəttə etirazdan sonra orada ermənilərin dəhşətli hücumuna məruz qalmışdır soydaşlarımız və indi bəlli olur ki, o hücumlar ola bilsin ki, Los Angeles'də daha
əvvəldən yaşayan AKM Power 13 adında mafya qrupu da iştirak edilmişsiniz və Los Angeles polisi də ondan bəlkə xəbərsiz olaraq az polis qrupu göndərmişsiniz. Hər halda bunlar təbiidir, ermənilərin vəhd olduğunun bizə çıxması, həm elə Amerikada, həm Avropada, Belçikada, Fransada, Azərbaycan səfirliklərinə hücum etmələri, bunların hamısı onların siyasi cəhətdən, hərbi cəhətdən bu son sonu saatlərində uzunmasını göstərir. Mən elə bu aksiyaları yenidən qayıdacaq, amma mən istəyirəm həm də sizin tovu saatləri ilə bağlı mövqeyinizi öyrənim, çünki nə qədər uzaqda olsanız belə, ürəyiniz vətənlə döyünür və burada baş verən prosesləri ən incə detallarına qədər bilirsiniz. Sizcə Tovuz döyüşləri nə verdi Azərbaycana və Azərbaycan cəmiyyətinə ümumən gəl sözü gedən bu münaqişənin gedişatı üçün nə verdi ümumilikdə? Yəni, Sevim Salim, biz bilirik ki, hamı bilir əlbəttə, dünya da bilir, Azərbaycan devləti də, milləti də hamı bilir ki, Tovuz məsələsi ermənilərdən birbaşa özlərinin işi ola bilməz. Yəni, onlar arxasında duranlardan icazə almadan, onlarla koordinatorluq etmədən bu işi görə bilməzdilər. Amma hədəfləri orada 2-3 dənə yüksəkliyi almaq idisa ki, o idi. Onu bacara bilmədilər və o oranı alıb da Azərbaycanın nəft qaz kəmərini, qatar yolunu nəzarət almaq və ya topla onu qurmağa, hədələməyə çalışmaları nəticə vermədi. Ala bilmədilər, geri durmağa məcbur oldular. Hər tərəfdən, bizim tərəfdən şəhidlər, onların tərəfindən də çoxlu ölənlər var, gizlətsələr də əlbəttə ikindən səhvləndirsə, ingəzən 5-6-sını ən azı qəbul edirlər. Amma o bildiyimiz o cənazələrin bir üstəsi, bir üstəsi hələ də o dağlardadır və onları götürə bilirlər. Və ya ermənilər daha sonra yavaş-yavaş başqa adla öldürdə gedirlər. Amma hərbi baxımdan uzundular, yəni müvəffəq olmadılar və bu müvəffəq olmamalarını biz görürük ki, Amerikada və ya Avrupada vəhşicəsinə hərəkətlərində görürük ki, siyasi baxımdan da uzunluqlarına görə çox narahatlar. Ermənilər həm dünya ictimaiyyətində nə qədər agresiv olduqlarını, Qarabağdan ən azı 300 km o bir tərəfdə Azərbaycan-Ermənistan sərhəddində hücuma getmələrini artıq da gizlədə bilməzlər. Gizləyə bilməzlər ki, bu Qarabağ məsələsi idi, bilmirəm Azərbaycan hücum edəndir ki, bu beynəlxalq sərhəd zonasında bunların hücumu siyasi cəhətdən onları qudurdurdu. Amma onları məncə ən çox qudurmaları və sürpriz olmaları Azərbaycanda həm güneydə, həm qubeydə, həm dünyada Azərbaycanda, Azərbaycanın içində arasında, millətin arasında milli dilin yaranmasıydı. Məsələn, Azərbaycanda müxalif partiyaların bəyannamələri çox sevindirici idi ki, partiyi maraqlarını kənara qoyub ordunun arxasındadılar, ziyalılarımız, dövlət, məmurlar, güneyli, quzeyli. Artıq burada böyük saxta bir milli birlik yaranıbdır və ermənilərin ən çox narahat olduqları buradandır. Mən elə, baxın, o aksiyalara yenidən qayıtmaq istəyirəm və o aksiyalardakı məqamı soruşmaq istəyirəm. Siz də ilkin diqqəti cəlb eləyən o aksiyalarda, Əhməd bəy, o idi ki, polis adekvat reaksiya göstərmirdi. Yəni, Amerika polisi bildiyimiz qədər lazım olanda aksiyalarda xüsusi aqressiyası ilə seçilir. Yəni, adekvat reaksiya göstərir duruma uyğun olaraq. Amma bu dəfəki aksiyalarda, xüsusən də Los Angeles-dəki aksiyalarda sanki bir müşahidə mövqeyində dayanma var idi. Söhbət nədən gelirdi? Nəyə görə bu mövqə özünü göstərdi? Millətlər arası konfliktdə bu cür mü dayanmalıdır polis, yoxsa bilmədiyimiz başqa bir məqam var ortada? Birinci bilməliyik ki, Los Angeles ermənilərin ən güclü yaşadığı şəhərdir. Orada Kaliforniyadan olan bir çox kongresmenlər və ya hətta iki senator da ermənilərin həmişə tərəfini tutur. Və Los Angeles'in meyri bu Azərbaycan və erməni məsələsində, Tovuz məsələsində əslində artıqcasına bəyanat verib və Ermənistanın tərəfini tutmuşdur. Amerikanın qanunlarına görə hər şəhərin polisdən meyrə baxır, meyrin nəzarət altındadır. Bizim təxmin budurumuz budur ki, meyr də o qədər maraqlı olmayıbdır ki, Azərbaycanları qorusun. Amma əsas nədən söhbət edə bilərik? O
ermənilərin piketini təşkil edən ANKA təşkilatı da Armenian National Council of America veya ermənilərin Erməni-Amerikan şurası və itimasıdır. Ve National Council of America, Armenian National Council of America. Onların Western region, yani Gerd bölümü məhsulu bu təşkil, bu fikirte hazırlanmıştır. Ve bizim təxmin vurduğumuz budur ki, ermeniler polise demişler ki, biz özümüz kontrol edildik, könüllülerimiz var, narahat olduk. Ama hem de bizim bildiğimiz, təxmin vurduğumuz budur ki, ermeniler polisi de aldadıklar ve oraya az polis gelmişti. Eyni zamanda ermeniler daha evvelden ermeni mafyası vardı Los Angeles'ta, Armenian Power 13 adında. FBI onları dağıttı 2011'de. Ama onların bir hissesi hala da Los Angeles'te kalır. Bildiğiniz budur ki, ermeniler o həmin mafyadan da istifadə edirlər Azərbaycanlılara əziyyət eləmək. Bu, əlbəttə, qanunverici maddələrinə görə araşdırılmalıdır. Ermənistanın, ermənilərin oradakı təşkilatı və hətta Los Angeles'in meyri bu haqda məhkəməyə verilə bilər. Biz indi bu yaralananlardan, zədələnənlərdən xəbər gözləyirik ki, onların icazəsi olsa istəsələr, Amerika Azərbaycanlıları icması olaraq köməkləşib və bu məsələni məhkəməyə qaldıra bilər. Konkret hal-hazırda nə qədər yaralımız var bu aksiyada, zədələnənlərimiz var, siyahı var məclisdə, statistikada neçə nəfərimiz var? Bilinən buna qədər 7 nəfər yaralıdır, ikisi xəstəxanalı olubdur, bir polisi ermənilər vurublar, polis müdaxilə edəndə detektiv imiş, yəni bu şəxsi bir paltarla, sivil paltarla olan bir polisi vurublar, yaralanıbdır, o da xəstəxanalı olubdur, üst-üstə 8 nəfərin yaralanması bəllidir. Baxın, maraqlı məqam oldu ki, biz hər zaman, xüsusilə biz zaten bu mənzərələri görəndə Los Angeles'de erməni diasporasının çox güclü olduğunu öncədən bilirdik və bu mənzərələr bizim üçün şok olmadı. Amma bir məqam da var, Əhməd bəy, insanlarımız maraqlanırlar ki, niyə ermənilərdə, ermənilərə Amerikada ümumən uduzuruq? Axı, Güney Azərbaycan və Türkiyə diasporası da ümumilikdə onlardan çoxdur. Əgər biz ümumilikdə koordinasiya olunsaq, nəzərə alsaq ki, Güney Azərbaycan, Türkiyə var və biz də varıq, ayrı-ayrı toplumlar koordinasiya olunsalar, gücümüz daha çox olmaz mı? Koordinasiya mı yoxdur bu məsələdə, yoxsa başqa məqamlar var sizin açıqlaya biləcəyiniz? Əslində bu, yəni bir məsələdə hər tərəfli baxanda bir çox problemlər var. Onların biri koordinasiyondur. İkincisi, birisi təşkilatların zəif olması. Bizim ermənilərin toptan burada yaşadıqlarına görə, sistemli, təşkilatlı olduqlarına görə, Hristiyan olduqlarına görə hətta Amerikada onlar daha güclü fəaliyyət edirlər, bizimkilər təzədir. Ümumiyyətlə, Türkiyənin və Azərbaycanın diasporu bir-birinin həmkarlıqları zəifdir. Yox demərəm, amma zəifdir. Bunu gücləndirmək lazım və düşmanı heç bir zaman və ya müxalifə heç bir zaman zəif saymaq lazım deyil. Həmişə onu güclü görəcəksən ki, ona görə hazır olman lazım. Bizimkilərin bir hissəsi erməni nədir deyirlər ki, bununla olmaz yəni, biz təşkilatlanmalıyıq, iş görməliyik. Və bu, burada əsas günah diasporun, yəni burada yaşayan Azərbaycanlılarındır, bu Azərbaycan dövlətinin və ya Azərbaycan məmurlarının heç bir günahı yoxdur bu sürədə. Biz özümüzü təşkilatlanmalıyıq. Azərbaycan dövləti bizi təşkilatlandıra bilməz burada. Ermənilər də özləri təşkilatlandırır. Biz, mən arzu edərdim ki, bizim soydaşlarımız, görə bilmədiyim işlərin günahını başqalarının boynuna yıxdıraq. Günah bizlər. Bəs necə düşünürsünüz? İndiki mərhələdə atılacaq, indiki mərhələdən sonra atılacaq addımlar necə olmalıdır? Görünürdə, mənzərədə görünən odur ki, ən azı Amerikanın Los Angeles bölgəsində olan bu aksiyalarda biz fiziki şəkildə uduzmuşuq. Yəni, həm say çoxluğu olub qarşı tərəfdə, həm onların xəsarət yetirmə faktoru olub və onların qarşı tərəfi yaydığı fotolarda biz yaralı, Azərbaycanlılar olaraq yaralı, başımızdan qan tökülən vəziyyətdə ya o fotoları paylaşıb qürurla bunu hər tərəfə
yayılırlar. Necə etməliyik bundan sonraki mərhələdə ki, Əhməd bəy, daha güclü olaq, aksiyalar davam mı etməlidir, revanş mı almalı, yəni nə olmalıdır sizin fikrinizcə? Baxın, ermənilər o yaralıların şəklini qururla Avropada və ya Ermənistanda yaya bilərlər. Amerikada inkar edirlər, yox biz etməmişik. Hətta özlərini yaralı göstərməyə çalışırlar, özlərini məzun göstərməyə çalışırlar. O baxımdan məncə Amerika mətbuatında, Amerikalıların qarşısında ermənilər bu məsələdə uduzurlar. Yəni, bu PR və ya ictimaiyyətə məlumat satmaqda ermənilər uduzurlar ki, belə vəhşilik olmaz. Mən Twitterdə yaydığım bəzi bu şəkillərdə və ya Belçikada bir jurnalistimizin başına daş dəyibdi. Bəli, bəli. Abdülbazarı fərqlənməmsə. Yəni, o məsələdə uzun var əslində. İndi bu, bilirsiniz, qabadayı və ya kaboy baxışı ilə dünya idarə olunmur. Yalnız, mən əminəm ki, onlar bir gün bu məsələlərə mübarizə meydanında, savaş meydanında cavab verəcəklər, verməyə məcbur olacaqlar və millətimiz də onların qisasını orada almalıdır. Burada isə ermənilər çalışırlar ki, bunların bu ANKA təşkilatının keçmiş prezidenti, yəni başqanı Murat Topalyan Amerika dövləti tərəfindən yaxalandı, terörist işi ilə məşğul olduğuna görə silah tutsaq ambarda saxlayıb və gizli oğurluq silahları saxladığına görə tutuldu və məhkəmiyə verildi və həbs olundu. Onun hələ də o tansından qalxa bilmirlər. Məncə biz diaspor olaraq bunların nə qədər çirkin, mafiya ilə məşğul olduqlarını, gəng ilə məşğul olduqlarını, koordinə olduqlarını çıxartmalıyıq, yaymalıyıq. Əl-ələ verməliyik ki, Amerikada onu unudanlar bilsinlər ki, bu cəmiyyət, bu cəmaat ancaq belə təxribat işlə məşğul olanda özünü güclü hiss edir, mədəni mübarizədə özlərini güclü hiss etmirlər. Bunun üçün necə olacağa gələndə məncə biz bu hadisələrdən nə qədər ruhlanıb və ya nə qədər birlik maaş etdiyimizə sevinməliyik. Heç nigarançılıq yoxdur, mübarizə meydanında döyən dolar, döyülən dolar, hər iki tərəfdən ermənilər də döyülürlər, sadəcə onlar göstərə bilirlər. Amma məsələn ki, daha dərin baxmalıyıq, daha dərindən fəaliyyət edib, revəncimizi və ya qısasımızı orada almalıyıq. Maraqlıdır mənim üçün, yəni o prosesləri müşahidə edən yerli ictimaiyyət, təbii yerli xalq, eyni zamanda yerli media, Amerika mediasının xüsusən bu məsələyə münasibəti necə oldu Əhməd bəy? Yəni onlar necə işıqlandırdılar? Tərəfsiz şəkildə yoxsa təbii ki, Ermənistan, Amerika mətbuatında da erməni gücləri, erməni lobisi gücdə olduğu üçün onlar da bir tərəfli mi yanaşdılar məsələ? İctimaiyyətin reaksiyası necə oldu? Bu barədə bizi bilgiləndirin lütfən. Los Angeles Times'ın yazdığı bir məqaliyə və ya inki bir xəbəri mən oxudum. Orada əlbəttə ki, açıqcasına ermənilərin tərəfini tutur, amma bizim tərəfində gözdə nəyə məcbur olur. Məsələn, Azərbaycanın Los Angeles'deki konsulunu danışdırırlar və konsul çox da yaxşı da deyir, sözünü yetirir, məsələrini, hər iki tərəf sözünü deməlidir deyə. Amma indi bu sosial şəbəkə yaranandan sonra artıq məhvvat o qabaqçı gücünü itiribdir. Yəni, biz deyə bilmərik ki, Los Angeles Times nə yazırsa, hamı ona inanır. Millət gördüyünə inanır. Gördüyü də bu erməni vəhşiliyi getdikdən çoxalır, quduruqlar və bu keçici olaraq biz əsəflənsək də, bizlərdən sayını daha dolduğuna görə döyülən olsa da, amma uzun müddətdə bu bizim xeyrimizə tamam olacaq. Amma tamaşaçılarımız da yazırlar və sizdən də soruşmaq istəyirlər ki, dəyərli Əhməd bəy, axı ermənilərin 100 ildir diasporası var, bizimkilər isə hələ yeni yaranıblar. Biz bütün hallarda 100-0 onlar bizdən daha öndədilər deyə düşünürük. Siz necə düşünürsünüz bu barədə? Bəli, onların bilirsiniz, 1900-lərdən bura yerləşdirdikləri, daha sonra 80-ci ildə o zəlzələdən sonra
bura toplu surette gelmeleri, Hristiyan olmaları, daha evvelden Osmanlı torpaqlarında oldukları zaman, hatta 1920'li yıldaki o hadiselerde belə yani Amerika devletinin onlara dəstək verməsi, tabii ki bunlara elə bir şərait yaradıbdır ki, tez dəstək alıblar dövlətdən, aldıqdan və özlərini təşkilatlandırıblar. Bu o deməkdir ki, biz özümüzü təşkilatlandıra bilmərik. Məncə, sizin əvvəlində dediyim kimi, biz özümüzə yenidən baxmalıyıq. Baxın, bu hadisələr bizi yenidən, dərindən, əsəflənmədən, məntiqli, rasional oturup fikirləşməyə məcbur edir. Biz baxmalıyıq ki, necə təhsil, necə sistem yaratmalıyıq ki, sayımız ermənilərdən o qədər də az deyil. Bu saydan necə istifadə edirlər? Yəni, türklərin sayından, axıqat türkləri var, o bilir, türk dilli ölkələrdən burada olanlar vardır, Güney Azərbaycanlı, Şimali Azərbaycan. Yəni, biz bunu necə dəyərləndirə bilərik deyə, dərindən oturup fikirləşməliyik və bunu heç birisini Azərbaycan dövlətinə mən yenə deyirəm, bağlamaq olmaz. Dövlət öz işini görür, diaspor təşkilatı bu son zamanlar çox yaxşı işləyir, diplomatlarımız çox yaxşı işləyir. Mən Washington'da olduğum zaman hərdən görürəm, təbii ki, arxada olan işlərdən xəbərim yoxdur, amma sizdə görürəm ki, nə qədər bunlar gecə gündüz işləyirlər. Mən burada istifadə edir, fürsətin istifadə edir, bir məsələyə də dərin etiraz bildirirəm ki, bəziləri bizim diplomatlara yersiz olaraq hücum edirlər. Azərbaycanın içində belə. Bizim diplomatlarımıza əsgər kimi baxmalıdır. Onlar bizim əsgərlərimizdir. Cəbhədə əsgərlərimiz silahlandır, xaricdə əsgərlərimiz diplomasi iləndir. Yəni bunlara ruh verməkdən, güc verməkdən isə gəlib onlara yersiz ey tutmaq, yersiz onları günahlandırmaq əslində düşmanın xeyrindədir. Yerdə ki, Azərbaycan dövlətinin müxalifləri belə, müxalifət belə ələdə verir ki, biz hamımız birik. Nədən bəzilərdən bu fürsət verilir ki? Məsələ, mən bu tədəliklər eşitdir, gördüm, bir saytda götürüb, məsələ, Azərbaycanın Washingtondakı səfirinə yersiz ittihamlar atır. Tamamən köşkisi yersiz, mən yəni qınayıram bu işlə. Azərbaycan səfiri çox-çox yaxşı. Yəni, bu günə qədər mən onun işlərində hər hansı bir qüsur görə bilməmişəm. Siz bilirsiniz, mən müstəqil bir insanım, geri gələndə Azərbaycan məmurlarını da belə tənqil eləmişəm, axıqsasına da tənqil eləmişəm, izlətmədən, amma yəni bir ehtiyacım yoxdur ki, birini ya pisləyən ya da yaxşı onu tərifləyən, elə deyil. Amma həqiqət budur ki, Azərbaycanın səhvini, səhvilikdə olan işçilərin hamısı xalqla çox yaxşı davranırlar. Belə səfirlikdən belə səfir olduğundan belə daha özünü aşağı çəkib insanlarla dost kimi, qardaş kimi hərəkət edir. Buna dəstək verməkdənsə, onun yaxşı tərəfini deməkdənsə, bunu bu məsələnin iqtidar müxalifətinə, müxalifət davasına qatıb bəziləri xaricdə bu fürsətdən istifadə edir ki, Azərbaycan məmurunu quran, belə Azərbaycan dövlətinə ziyan deyil. Çox yanlış bir İndi o məsələlərin zamanıdə ümumiyyətlə və tövbükdə Azərbaycan səhvindəyi çox-çox yaxşı işləyir. Maraqlı məqam oldu ki, Əhməd bəy, məsələn, qonşu Rusiyada çalışan iş adamları bu prosesdə bir müharibə savaş başladıblar. Onlar, məsəl üçün, ticarət mərkəzlərinin birində, Fiji Center-də ermənilərin öz mallarını, əriklərini satmasına, məsələn, mani olublar və bu çox ciddi şəkildə erməni diasporasına təsir göstərib olar orada, onların maddi durumla zərbə vurub. İnsanlarımız hesab edirlər ki, Amerikada, Los Angeles-də, məsəl üçün, bizim çoxlu iş adamlarımız var. Onlar hansısa formada erməni iş adamlarını çöktürə bilərlərmi? Və yaxud da bu cür embargolar tətbiq edərək, öz gücümüzü göstərərək onları zəiflədə bilərikmi? Belə bir imkanlar varmı orada? Yəni, bundan istifadə, yəni Rusiya modelindəki kimi, Rusiyadakı iş adamlarımızın atdığı addım kimi, Amerikada da analoji addımlar atıla bilərmi? Yəni, bu Azərbaycan-Amerika Ticaret Palası bəlkə daha çox ilgil olar bu haqda. Mənim bildiyim yoxdur ki, Azərbaycanlıların bizi nədir Los Angeles-də, yəni Kaliforniya-da Azərbaycan hazirlərinin. Amma bilirik ki, orada ermənilər zəif deyil. Yəni, məncə biz hər şeydən əvvəl təşkilatlanmalıyıq və
diaspor üzvləri kimi, yəni mən yenə deyirəm, diaspor deyəndə bunu diaspor komitəsindən fərqli deyirəm. Diaspor komitəsi də çox yaxşı işləyir. Bu son illərdə hörmətli Fuad Muradovun gəldiyindən sonra yeni bir hərəkat vardı, bir təkan vermə vardı. Yəni biz bunu da görürsünüz. Siz bilirsiniz ki, mən ondan əvvəlki olan o diaspor komitəsinin məhsulundan açıqcasına müxalifət edirdim. Yəni onun işlərini qınayırdım. Söhbət burada yenə deyirəm. Bir şəxs və o bir şəxsdir. Görülən işə müsbətdirsə müsbət baxmaq lazımdır, mənfidirsə onu da demək lazımdır. Amma burada diaspor olaraq, üzvlər olaraq biz özümüz yüklənməliyik, özümüz təşkilatlanmalıyıq. Əgər diaspor təşkilatında bizə mənəvi dəstəyi olursa nə də gözəlir? Onu da qəbul edir. Amma məsələni biz buradan var, Amerikadan var. Tamaşaçılarımızın xeyli sualları var, onlar da sizi diqqətlə dinləyir və maraqlanırlar. Facebook üzərindən yazan tamaşaçılarımız var ki, Əhməd bəy, sizin xətrinizi çox istəyirik, sizə böyük hörmətimiz var, Gülnarə Mehdiyev adlı tamaşaçımız yazır. Amma bilmək istəyirik ki, Los Angeles-dəki konsulumuz bu məsələyə lazımı müdaxilə etməyib axı. Etsəydi, yəqin ki, bu mənzərə bu cür olmazdı. Yəqin ki, daha çoxlu güc o meydana, o aksiyaya cəlb olunardı və insanlarımız orada bizi müdafiə edənlər, Azərbaycanın səsini, haqq səsini yüksəldənlər o vəziyyətə qalmazdılar deyə yazan tamaşaçımız var. Razılaşırsınızmı? Baxın, bu uzaqdan baxanda Amerikanın qanunlarını bilməyən bir insan üçün o söz haqlı görünə bilər. Yəni, mən qınamıram tamaşaçımızı, salam ərz edirəm hörmətli tamaşaçımıza. Amma eyni zamanda bilməliyik ki, Amerikanın qanunvericisi maddələrinə baxanda hər hansı bir xarici dövlətin səfirliyi, konsulluğu burada fikirə çağıra bilməz, insanları Amerika vətəndaşlarını orqanizə edə bilməz. Bu qanuna ziddir. Azərbaycan konsulu da hər hansı bir fikirə dəvət edə bilməz. Azərbaycan konsulu ancaq müdaxiləni o zaman edə bilər ki, artıq gecdi və yəni ki, polisə etiraz edə bilər. Rəsmi surətdə Xarici İşlər Nazirliyinə, Amerikanın Xarici Dövlət Departamentinə etiraz edə bilər. Bu tipli etirazlardır. Artıq onu da, o olanda artıq məsələ ki, tarixdir. Bəli, bilirəm ki, konsul da, səfir də təbii ki, öz işlərini görürlər. Amma məsələ bitdikdən sonra da. Demək deyirəm ki, Amerika qanunlarına görə hər hansı bir piketə ya konsulluq, ya səfirlik polisdən kömək istəyə bilməz. Özlərinə kömək istəyə bilərlər. Amerika vətəndaşlarına onlar kömək istəyə bilmək. Onun üçün məncə bu haqda, bu məsələdə Azərbaycan konsulunu günahkar görmək doğru deyil. Dəyərli Əhməd bəy, eyni zamanda bilirsiniz, Azərbaycanda da bu günlərdə Xarici İşlər Nazirliyi ilə bağlı və işte nazirlikdəki korrupsiya əməlləri ilə bağlı yeni məqamlar ortaya çıxdı və ittiham olunan şəxslər var, həbs olunan şəxslər var nazirlik çərçivəsində, nazirlik səviyyəsində, rəhbərlik səviyyəsində. Elmar Məmmədyarov da vəzifəsindən çıxarıldı təbii ki və ortada iddialar var ki, bu günə qədər Azərbaycan diasporasının lazımı səviyyədə güclü olmamasında, eyni zamanda diplomatik korpusların mütəşəkkil şəkildə güclü olmamasında həm də nazirin fəaliyyətindəki qüsurlar rol oynayır. Siz necə düşünürsünüz? Yəni, Elmar Məmmədyarovun gedişi ilə bizim əksikliyimiz, yəni diasporada olsun, eləcə də diasporaya üzrəm, diplomatik korpuslarda olsun, səfirliklərimizdə olsun, çünki səfirliklərimizlə də bağlı ciddi etirazlar və narahatlıqlar var. O problem yoluna qoyulacaqmı sizcə? Yəni, mən Elmar Məmmədyarovun nazir olduğu zaman fəaliyyətlərindən o qədər danışmaq bilmərəm, danışmaq istəmirəm, onun üçün ki, bilgim azdır. Təbii ki, bunu Azərbaycan devləti daha yaxşı bilir, siz məndən də yaxşı bilirsiniz əminəm. Amma görülən odur ki, bu günə qədər işlər yaxşı qaydasında getmirdi. Və həmişə məsələnin hər hansı bir departamentin problemi olursa, onun başından başlamaq lazımdır ki, bu başda oturan nə iş görür. O baxımdan əgər Azərbaycan devləti onun keçməsini məsləhət bilirsə, deməli, orada problemi görür. Əgər problem varsa, devlət onu görürsə, buna sevinməliyik. Arzumuz budur ki, biz indi keçmişdə qalmaqda deyil, indiki yeni seçilən nazir diplomatlara göstərişi ilə, devlətin dəstəyi ilə diplomatinin daha da güclənir. Mən o bir ölkələrdə olan diplomatik
korktum hakkında etme diyebilirim. Ama gördüğüm kadar Amerika'dakiler yani o kadar ki edebilirler, edebilirler. Bilirsin, devlet diplomatları yani şeraitin içinde işlemelidirler. Amerika'da Ermeni diasporası elə bir şərait yaranmıştır ki sanki bura ne bileyim bir çok rahatsız bir yer olub ki bizim diplomatlarımız. Yani onların da hansı şərait olduğunu biz başa düşmüyoruz. Onlar elə əlləri açıq deyil hər işi ölçünlər. Onun üstündə biz başa düşməliyik, dəstək verməliyik. Diaspor olaraq, devlet olaraq, millet olaraq diplomatlarımızın, özellikle Amerika'daki diplomatlarımızın arkasında durmanın mən tərəfindeyim. İndiki şəraitdə heç bir iş yoxdur. Onlar görə bilərdilər, edə bilərdilər, amma etmədilər. Elə bir şey yox. Yəni, biz ümumi surətdə danışmaqdansa xırdalığa gəlməliyik. Əgər birinin bir tənqidi varsa, bu üçün görək hansı tənqidi edirlər? Məsələn, Azərbaycan diplomatları Amerikada hansı işi görə bilərdilər ki, görməyirlər. Onu desələr, bəlli olar ki, biz də deyə bilər ki, onu edə bilərdilər və ya edə bilmərdilər. Mən bilən diplomatlarının əllərindən gələn İnsanlarımız hesab edirlər ki, baxın, rəylərdə də var, həm də inboxa gələn sualların içində də var. Hesab edirlər ki, əgər bundan sonraki aksiyalar üçün, əgər gücümüzü tam səfərbər edə bilməyəcəyiksə, tam daha güclü, daha mütəşəkkil şəkildə bu aksiyaları keçirib küçələrə çıxa bilməyəcəyiksə, bir müddət fasilə vermək lazımdır. Çünki burada olan insanların, Azərbaycanda olan insanların da orada aksiyaya çıxan həmvətənlərinin qanlı fotolarını görməkdən ürəyi ağrıyır. Yəni, tam gücü səfərbər edək, söhbət Amerikadan gedir, ondan sonra küçələrə çıxaq, ermənilərə qarşı daha güclü olaq, daha mütəşəkkil olaq, sonra küçələrə çıxaq deyə təkliflər var. Necə düşünürsünüz, bunu necə tənzimləmək mümkündür? Əlbəttə ki, hər bir hadisədən dərs almaq lazımdır, təcrübədən istifadə etmək lazımdır. Amma bu evdə oturmaq demək olmaz. Yəni biz evdə oturmalıyıq, sağlı olmalıyıq. İndi 93-də o hadisə olubsa, o demək deyək ki, biz ara verək, birazdan sonra tutaq. Mən onunla razılaşmıram. Əksinə fikirləşirəm ki, çox sağlı olmalıyıq. Washingtonda 3 dəfə kez keçirdi. Hər üçündə Azərbaycanlılar qalib gəliblər. Məsələ buna baxmaq lazım. Kanada'da Azərbaycanlılar ermənilərə qalib gəliblər. Almanda, Avrupa'da. Yəni bir, onlar daş ata bilərlər. 2 nəfərin başı yarıla bilərdir. Yəni bu mübarizə meydanıdır. Yəni ondan narahat olmaq lazım deyil, fəal olmaq lazım. Belə olur, ara versək, evdə otursaq, ermənilər budurlar. Biz onu bu icazəni verə bilmərik. Tamaşaçılarımızın maraqlandığı həm də bir başqa məqamlar var ki, bizdə Azərbaycanlılarla ermənilər arasında işgüzar münasibətlər, dostluq münasibətləri dünyanın bir çox ölkələrində, yəni gizli də olsa özünü göstərir. Məsələn, Rusiyada da var bu cür şeylər, xoşumuza gəlsə də, gəlməsə də, yəni biznes əlaqələri qururlar, bir çox hallarda ölkədən kənarda olduqları üçün bəzi məqamları arxa plana atırlar və s. Amerikada vəziyyət necədir? Erməni-Azərbaycan ticari əlaqələri hansı vəziyyətdədir? Erməni-Azərbaycan dostluğu var mı? Yoxsa bu mənzərədə aksiyalarda göründüyü kimi, Amerikadakı aksiyalarda göründüyü kimi bir belə gərgin münasibətlər var iki millət arasında? Yəni, mənim bildiyim qədər o qədər Azərbaycanlılarla ermənilərin arasında ticari əlaqə yoxdur burada. Yenə deyirəm, ticarətdə olmadığım üçün bəlkə olsa da xəbərim yoxdur. Amma mənim bildiyim qədər yoxdur. Görünən budur ki, getdikcə bu məsələ, Qarabağ məsələsi həll olmayınca hər hansı ciddi bir ticari əlaqədə olmayır. Əksinə olaraq olanlar da yavaş-yavaş kəsəcək. Mən bu arada bir fürsətdən istifadə edib bir məsələyə də toxunmaq istəyirəm. Buyurun, bəy. Bu piketlərdən soruşdur. Mən öz olduğum şəhərdə olan piketi unutdum demədim. Bizim olduğumuz şəhərdə də, həsən ki, mən özüm yox idim, yoldaydım, səfərdəydim. Gözəl piket olubdur erməni konsulluğunun qarşısında. Çıxaqırda. Onlara da buradan təşəkkür edirəm. Çox uğurlu bir fikir keçiriblər, dəstək verərdim, əgər mən də burada olsaydım, amma çox gözəl olsun və ermənilər burada da hər hansı bir iş görə bilmirlər. Yəni, bir Los Angeles-dən sonra, məsələ, Sacramento-da Azərbaycanların Manu Kaliforniya'da fikir oldu, orada bir iş görə bilmirlər. Bir Los Angeles, o da, məncə,
işin arkasında bir fitne olur. Burada bir plan olur. Bunu kanunverici demeli, kanunla biz mendet bunun araştırmalıyız. Neler oldu orada? Neden böyle oldu? Ve Ermenileri mahkemede, Ermeni taraftarlarını mahkemede biz suala çekmemizi, cevap vermeye mecbur olduk. Necə düşünürsünüz, hüquq müstəvisində ən azı bu aksiyalar çərçivəsindəki onların etdikləri qanunsuzluqlar, vəhşiliklər hüquq çərçivəsində öz ədalətli yerini tutacaq mı? Yəni, Amerika məsələsi bu məsələdə erməni diasporasının gücünü arxa plana ata biləcək mi? Ədalətli qərar verə biləcək mi bu məsələdə? Bilirsiniz, Amerikada müxtəlif zaviyyədən, necə deyim, o kündüdən baxanda bu məsələyə. Mesela Ermenilerin gördüğü o vahşilik hem hate crime sayılabilir, yani nifret görülebilir. Nifret burada böyük, suçlu, günahlı, rasizm veya ırkçılık olabilir, vahşilik, mafya olabilir. Yani bunların hangisine indi nəzər vermek hansı olacak doğru değil. Vahşinle, hukukla bunu araştırıp tapmak olur. Məncə biz Azərbaycanlılar Amerikada bu məsələni buraxmamalıyıq. Orada böyük bir vəhşilik olubdur, sistemli olubdur, polis o qədər müdaxilə etməyibdir, şəhərin meyri erməninin tərəfini tutubdur, piketdən əvvəl burada bir qəsd olub ya olmayıbdır, onu məhkəmə qərar verməlidir. Biz məhkəməyə getməliyik məncə, hətta ulusaq belə onların keçmişində bu yazılmalıdır ki, bu tarixdə bu işlər görüldü. Onun üçün əsla və əbəda bir geri oturmamalıyıq. Bu məmləkətdə hətta onları şəhəri, yəni Los Angeles şəhərini məhkəmiyə verib şəhərdən qəramət və ya pul tələb etmək olar. Milyonlarla pul tələb edənlər bu işlərdə biz pul arxasında deyilik. Sadəcə şəhər bilməlidir, meyir bilməlidir ki, orada yaşayan erməni qədər Azərbaycanlının da haqqı var, hüququ var. Mən bir Amerikan vətəndaşıyam, mənim də hüququm qorunmalıdır. Fərq etməz, hansı keçmişdən gəlirəmsə, hansı dinə qulluq eləyirəmsə, hansı dinə inanıramsa fərq etməməlidir. Onun üçün bu məsələni çox ciddi götürməliyik. Bu məsələnin arxasında yüzləyiz durmalıyıq. Millət olaraq əl-ələ verib bu işi biz qabağa apara bilərik. Yetər ki, orada yaralananlar həmkarlıq eləsinlər, tövbükdə bir vəkil, bir neçə vəkil tutub bu məsələni devam etsin. Bəy, siz az öncə bizim Amerikadakı səfərimizlə bağlı da qeyd etdiniz. Amma tamaşaçılar yenə də soruşurlar ki, yəni bu prosesdə ümumilikdə səfiri Elin Süleymanovu vurmaq, onu günahlandırmaq cəhdləri hiss olundu, sosial şəbəkədə də qeyd olundu. Bu cəhdlərin arxasında nə dayanır, onu necə qiymətləndirə bilərik, prosesdə səfir faktoru harada idi, necə idi, əlindən gələni etdimi, bu məqama da bir aydınlıq gətirək mümkünsə? Yəni, mən o aldığım məlumatlar, oxuduğum, yəni sosial şəbəkədə və ya mətbuatda oxuduğum məlumatlara dayanaraq bu qənaətə gəldim ki, Elin Süleymanova Azərbaycan diplomatlarına burada hücum edənlərin böyük əksəriyyəti İran meyilli göründülər ən azı mənim üçün. Yəni bu Elin Süleymanovu İsrailə bağlamaq, İsrailə vurmaq, halbuki yəni biz bir millet olarak, devlet olarak İsrail'in herhangi bir problemimiz yoktur. Əksinə, İsrail yegane devlet ki, o məntəqədə Azərbaycandan hərbi, ticari, siyasi əlaqələri çox-çox yaxşıdır. Bir yerdə ki, biz istədiyimiz silahı belə pulla alabilmədiyimiz zamanda Amerikadan veya Qərb dövlətlərindən İsrail'dən alabilir Azərbaycan dövləti. İsrail lobisi Azərbaycana ən azı, az da olsa yardımı vardır. Yəni bu baxımdan Elin Süleymanovu vurmaq məncə Azərbaycan diplomatisini, Azərbaycan dövlətini vurmaq deməkdir. Burada Elin Süleymanov ancaq bəhanədir. Onu vurmaqla Azərbaycan-İsrail əlaqələrini kəsməyə çalışırlar. Təbii ki, Azərbaycan-İsrail əlaqələri Elin Süleymanovun üstündə qurulmayıbdır. Amma Amerikada olduğuna görə məncə fokus orada. Və ya ki, mən açıqda deyim, Rus meyillilər də ola bilər. Yəni. Amma mən İran meyilli
yazılardan İran meyilli olduklarını hisselerdi. Aydındır. Tamaşaçılarımız soruşur ki, Əhməd bəy necə düşünürsünüz? Biz bugünə qədər düşmənin lazımı səviyyədə qiymətləndirməmişik mi Amerikada sizcə? Yəni düşmənin gücünü, potensialını, arxasındakı gücləri Amerikada, eləcə də Los Angeles'da lazımı səviyyədə qiymətləndirmədiyimiz üçün mü bu mənzərə yaranır deyirlər, soruşurlar sizdən. Mən elə düşünmürəm. Yəni Azərbaycan devləti də, millət də, xalq, biz mühadirətdə olan hamımız bilir ki, ermənilərin gücü nədir, zəifliyi nədir, gücü hardadır, onları bilirik. Hər hansı bir fikirdə hadisələr ola bilər. Yəni, məsələn, ermənilərin, biz bilirik ki, gəlib Azərbaycan səhirliyinə daş atmaqları olar. Çünki vəhşi mentalitə vardır. Sözünü deyə bilmədiyi zaman yaman deyəcək, daş atacaq, bu ürəyini elə boşaltmağa çalışır. Bu o deməkdir ki, biz bildirik. Xətakarın xətalı olduğuna, fitnəli olduğunu sonradan bilir. Amma o xətakar da öz işini görür. Onun qarşısını ala bilməmiş. Biz öyrənirik. Və sonda maraqlı məqam odur ki, Qarabağla bağlı döyüşlər məsələsi gündəmə gələndə, xüsusən Tovuz məsələsi gündəmə gələndə hər yerdən dəstəklər gəldi. Bütün ölkələrdən, yəni dost və qardaş ölkələrdən dəstək gəldi. Türkiyədən dəstək gəldi. Təbii Güney Azərbaycandakı milyonlarla insan dəstək verdi. Necə düşünürsünüz? Əgər döyüş başlayarsa, gerçəkdən də Türkiyədən könüllülər, Güney Azərbaycandan bizim nə qədər həm vətənimiz var, onlar qoşulacaqmı və biz daha böyük ordu ilə düşmənin üzərinə gedə biləcəyik? Təxminləriniz necə? Mənim bildiyim qədər bu günə qədər tək Şimali Azərbaycanda 60 milyona yaxın insan könüllü olaraq cavanlarının yazılıblar, səviyyə getməyə hazırdırlar. Bu Azərbaycan tarixində görünməmiş bir hadisədir. Mənim bildiyim qədər bu qədər hələ olmamışdır. Təbii ki, 90-cı illərdə, o əvvəllərdə yazılsa da xəbərimizə o zaman olsun daha mı könüllü olaraq etsalar. Amma mən güneyli olduğuma görə, Güney Azərbaycanın məhsulu olduğuma görə burada biz neçə proqram qoyduq, bir neçə bu məsələ ilə bağlı. Əminəm ki, yəni sizi əmin edə bilərəm ki, əgər cəhə qarışırsa, ciddi surəti savaş olursa, Azərbaycan devləti icazə versə əgər, Azərbaycan devlətinə bağlı bu məsələ, icazə versə əgər, Ən azı yüz minlərdə, mən milyon bəlkə çox ola bilər, amma ən azı yüz minlərdə güneyli savaşa gəlməyə hazır. Bizim bir proqramımız oldu, açıq daxına güneydən zəng eləyib, bizə gələşmiş balıca bir icazə verin o tərəfə keçmək deyil. Yəni, mən az olmadı. Yəni, bütün gün zəng elədilər, ilk gəlmək deyil. Nə gözəl. Əhməd bəy, bir də son olaraq ayın 14-dən 15-nə keçən gecə Bakının mərkəzindəki o izdihamlı mitingi yəqin siz də gördünüz. Bizi 30 il əvvələ qaytardı 90-cı illərdəki o Bakının mərkəzindəki insan selini, azadlıq hərəkatının aksiyalarını bizə xatırlatdı. Sizin üçün nə idi o aksiya? Siz baxanda hansı hissləri keçirdiniz və o hansı mesajı verdi bizim soydaşlarımıza, dünyanın müxtəlif yüksələrində yaşayan soydaşlarımıza sizcə? Mən bilirsiniz ki, 1985-ci ildən Amerikada yaşayıram və o 90-cı ildə, 80-ci illərin hadisələrini biz burada televizyonda az da olsa görürdük və Qara Yanvar hadisəsi, Azərbaycanın istiqlaliyyətə çatdığı günlər, o proseslər, o təzahürat, fikirlər, azadlıq meydanında olan, bulvarda olan təzahüratlar, fikirlər, mən təzahürat deyirəm, güneylə fikirləri xatırlatdı və əlbəttə ki, bu meydan hərəkatı və s. hamısı eyni bu xatirlər bizə də, mənə də verilirdi. Gecə o Şəhidlər Xiyabanında, parlamentin qabağında, məclisin qarşısında olan fikirlər sevindiricidir. Çox təəssüf, çox təəssüf edirəm ki, bir neçə barmaqla insanlar bu məsələdən istifadə edir. Polisə məsələ, nə bilim, daş atmaq və ya məclisdə şüşəni qırmaq, hər hansı bir dövlət malına ziyan vurmaq heç də o günün işi deyil. Yəni, o zamanı deyildi, heç yeri deyildi. Təbii ki, provokatorlar
veya ben bilmeden hissiyata koşulup bu işi görenler təhd edirlər. Mən də orada ən azı gördüyüm budur ki, mənə yenə də elə gəlir ki, İran neydi insanlarında dolu az olmaz, bir neçə nəfər olsa da. Çünki o bəzi şuarları, Allah-ı Ekber şuarı verərək, o məclisə girmək, məncə elə belə hadisə deyil, bəlkə orada qızışdıranlar var idi. Amma hər halda o kiçik bir məsələ idi, minlərcə, nə bilim, ən azı 10 minlərcə insan var idi orada. O milli ruhun güclü olmasını, diqqət edirdim videoda, hamı cavan və havaşa getmək əzmində olan, o yaşda olan insanlar idi. Və burada kasıb, pullu fərq elənirdi. Hamısı millətimizin bütün deməli, o siniflərindən orada görmək mənim üçün çox sevindirdi. Yəni, ruhlandırdır. Bəli, mən də sizə təşəkkür edirəm. Tamaşaçılarımız da sizə təşəkkür edirlər. Qənir Ataşova yazır ki, diplomatlar və icma əlindən gələni edir. Bu vəziyyətdə diplomatlara hücum qəbul edilməzdir. Amerikada ən böyük iş Azərbaycanlıların üzərinə düşür. Birləşməliyik, ermənilərin hücumu bizi qorxutmamalıdır. Biz daha çox mübarizə olmalıyıq. Jurnalist həmkarımız da Amerikada yaşayan Qənira xanım, o da dəstəkləyir təbii ki. Bəzi tamaşaçılarımız da hesab edirlər ki, bəli, biz yeni strateji qurmalıyıq bu istiqamətdə artıq Amerikada daha güclü olmaq üçün yeni qərarlar, yeni mərhələ və yeni level olmalıdır deyən tamaşaçılarımız var. Və tamaşaçılarımızın böyük əksəriyyəti təbii ki, sizə təşəkkür edirlər. Bizim efirimizə qoşulduğunuz üçün bu məsələ ilə bağlı sizin baxış bucağınızı əks etdirdiyiniz üçün mən də təbii ki, TV Müsavat tamaşaçıları adından Əhməd bəyə təşəkkür edirəm. Minnətdaram, vaxtınızı ayırdınız bizimlə gündəmi və təbii ki, Amerikada olan prosesləri, eləcə də Amerikadan Tovuz'a bakışınızı nümayiş et dediğiniz için minnettarım size Ahmet Bey. Ben de teşekkür ederim. Fergah Hanım'a da teşekkür ederim ki fikrini bildirdi. Son olarak ben tamaşaçılarımıza, milletimize öz kaldığımda demek istedim ki Azerbaycan devletinin ordusunun arkasında durmak vaciptir. Her bir vatandaşımıza, her bir diplomatımıza icazə verməyək, millətimiz gərək əlinə verək icazə verməyək ki, düşmən Azərbaycan devlətinin içində problem yaratmağa çalışsın. Bir Azərbaycanın bir bölümünü, devlətin bir bölümünü, o biri bölümünün qarşısında qoysunlar. Azərbaycanın xaricdə olan fəaliyyət göstərən diplomatları da bizim diplomatlarımızdır. Diaspor komitəsi də bizim diaspor komitəmizdir. Devləti də bizim devlətimizdir. Müxalifəti də bizim müxalifətimizdir. Yəni biz bir millət olaraq əl-ələ, çin-çinlə düşmana qarşı mübarizə edəcəyik. O kiçik məsələlərə icazə verməməliyik ki, belə böyük bir gündə onlar üzə çıxsın, buruz eləsin və düşman ondan istifadə eləsin. Təşəkkür edirəm. Təşəkkür edirəm bir daha sizə bizim efirimizə qoşulduğunuz üçün. Dəyərli tamaşaçılarımızda sevgilərini və sayğılarını sizə çatdıram. Əhməd bəy, minnətdaram sizə. Sağ olun. Dəyərli TV Müsavat izləyiciləri, mən sizə də təşəkkür edirəm. Bizi